İran rejiminin saxta müxalifətindən söhbət eləyəcəyik. Yox, puşalı, pıç, saxta İran rejimi necə özü dövləti, mahiyyəti dövlət deyəndə hakimiyyəti vəxti məşruiyyəti yoxdur. Bu 43 ildir bir inqilabı oğurlayıbdır, mullalar iş üstündə olublar və bəzən də inqilab ərəfələrində Azərbaycan da 29-cu Bəhməndə əgər bir FHT oldu, bir təsiri oldu. Sonra Xalq-ı Müsəlman Hərəkatının biz gördük ki, vilayət fəqihə yox demək bir qabiliyyəti oldu. Amma 43 ildən sonra eşikdə bir əxtə, bir naqis bir opozisyonla üzbəüz və bunun əxtə və naqis olmağından əgər biz söhbət eləsək ki, çatışmamazlıqları çoxdur. Bu çatışmamazlıqlar o birinci əsllərindən biri bu deyib, payeyi bir əsllərindən əgər biz isə çox ad aparaq binörəlidir ki, niyə biz buna diyoruz ki, bu saxtadır. O yüzden ki, İran'da kəsirul, İran coğrafyasında yaşayan insanlar ve İran'da yaşayan insanları bu kəsirul millə bilmirlər. Bunlar heç zaman demirlər ki, burada millətlər yaşayır. Ya deyirlər dillər yaşayır, ya deyirlər fərqli dillər yaşayır, ya deyirlər qovumlar yaşayır. Məsələn, Azərbaycan toplumuna, Azərbaycan millətinə ki, 1945'te, 1324'te özüne devlet kurupti, hakimiyet kurupti, özünün dili vardı, özünün 3500'den vayna feili vardı, edebiyatı vardı, tarihi vardı, adet enenesi vardı, kültürü vardı. Bu opozisyon bugünleri ona deyik, qovum bir taraftan deyik, qovum bir taraftan da bu saxta opozisyon solçular ki, qıraqda solçuların təşrifi müşəxxəsdir, çün etkiləri yoxdur, çün cami deyirlər o hədəf əgər bunlar özlərinə tərif eləsələr, Güney Azərbaycandan da qıraqda bütün İranda eləyə bilməyirlər. Yəni nüfuzları yoxdur. Amma o pozisiyondan biz söhbət eləyirik ki, bunların əllərində media vardır. Fandaleylər, pulaleylər, lobicərlik eləyirlər. Eyalət Müttəhidə Amerikası olsun, İttihadi Avropası olsun, Alman və Fransa başda olmaqla bir para pıllar dağıdı, opozisyonlar yaradı, bir para selebritləri gətirirlər ərziyə. Bunların özlərini də görüyoruz ki, illər boyu ki, çalışırlar ki, İran namına və İran çapında bir opozisyonu təşrih eləsinlər, tərif eləsinlər, ona bir çarçub yarasınlar. Necə ki, İranda ən mühüm olaylar, mühüm olaylarda mən məmulən deyirlər o, nə hadisənin məfhum olaraq böhlüğündən istərəm tərif eləyəm. Məmulən o həzinə ki verilibdir Kəfi Camədə və toplumun arasında ölülər olubdur, canını itirənlər olubdur, şəhidlər olubdur, azadçılıq yolu olsun, öğrenci hərəkatı olsun, etniklər məsələsi olsun. Biri ilə ən önəmlisi gözə çarpan 78'de öğrenci hərəkatıydı. 1378'de mən söhbət eləyəm ki, orada da yine de gördü opozisyon eləyə bilmədi ki, onu deyirlər ki, bir rəhnəmum versin. Orada əxtəydi, orada naqıs idi. O yüzden ki, fəqət Cümbeşi Danışu ya öğrenci hərəkatı məthuf eləmişdi mərkəzə və Danışqa Tehran'a, Danışqa Sənəti Şərifə, keçmişdə Ariya Mehr idi veya Tehran'da olan danışqaları. Amma paralel orada bir dənə öğrenci hərəkatı yaranmışdı. Paralel de öyleydi. O bir yerliydi. Üz istəyən həmvətənlərimiz. Azərbaycanın özünün öğrencileri idilər ki, səhnədə idilər və özləri eləyə bilmişdilər ki, Azərbaycan namına bir öğrenci hərəkatı yaratsınlar. Sonradan biz gördük ki, 88'de Yaşıl Hərəkatında Əhmədinəcad geldi iş üstünə və millət dedi ki, mənim rəyimi yeyibsən. O hansı millət idi? O millət dedi ki, mərkəzdə idi. Mərkəzdə, Simnanda, İsfahanda, Tehranda. Onlar da çıxdılar eşiyə. İki tane de rəhbərləri var idi. Biri də Musəvi idi, biri Musəvi idi, Nüfuz Vəziri idi, biri də Kərrubi idi, Rəis Məclis idi. Gördük ki, onlar da hakimiyyət tutdu, bastı içeriye ve onlar da şuarlarında heç zaman başka etniklerin ve başka milletlerin ve milliyetlerin istihlerin dile getirmediler. O yüzden o da orada naqıs oldu. Ondan sonra gördük D96 büyük bir hərəkat idi. Məncə yoxsullar ve bu deyirlər ki, o Məşədin İmam Rıza ki, bargah bunlar ona tikiblər və milyonlarca pul xərcləyirlər ora. Görüyor ki, orada nə qədər yoxsullar var idi. Yoxsulların hərəkatı ediyor. O məhzufların, həsb olunmuş insanların hərəkatı idi. Onlar idi ki, bu Petro Estate deyirlər, bu nəfti dövlətdən bir qram buranın əllərinə pul gəlməydi. Bunlar bu rantiyer hakimiyyətdən müntəfi olmaydılar. Dəst vuruş olaydılar, gəlirdilər bunların belləri
ellerin sındırıldılar, kolların sındırıldılar. Bunlar karxanadan ixrac olunmuş insanlar idilər. Bunların məişətləri xətərdə idi. Onlar səhnədə oldular. Gördük ki, eşikdən yenə də bu Rıza Pəhləvinin oğlu gördük ki, yenə də gəldi və dünyanı vurdu bir-birinə. Fars opozisyonu içində eləyə bilmədi ki, bir ittihad yaratsın. Hətta əqəl etniklər də olmasa, Farslar öz arasında da D96-da eləyə bilmədilər ki, bir etlafa, bir koalisyon yarasınlar. O yüzden ki, Qovnus yarandı, Fərəşkər yarandı, neçə dənə belə bir təşkilatlar, koalisyonlar yarattı özü və istədi onun başında dura ki, əlverişli olmadı və gəldik Abanı 98-ə. Abanı 98-də orada böyük bir, deyərlər ki, bir nöqtə ətv idi. Məxsusən o yerdə ki, ərəblər orada böyük huzurları var idi. Ələhvaz şüarı ilə xiyabanlarda idilər. Onları Məhəmmərəsindən tutaq, Maşəhərindən tutaq onları qətlam elədilər. Siyasi məhbusları var idilər. Hətta mədəni və şair, mədəni sivil mübarizəyə etiqadları var idi, şairləri var idi. Çoxların dara asdılar, çoxların tirbara bağladılar, çoxların şəhərvəndlərin tirə bağladılar. Hətta sonradan da bir video çıxdı, bir qadın da söhbətlərində var idi. Dedi, təzahürat ama selmiye, selmiye. Mənzuru bu idi ki, bizim təzahüratımız müsalimətamizdir. Biz sülhlə təzahürat eləyik, əlimizdə silah yoxdur. Hətta İran rejimi əlindən gələn baskını ərəblərə qoydu və mərkəz də susdu, mərkəz durdu, baxdı. Bir tərəfdən bu Jenjian azadı şuarı, zən zəndici azadı şuarı ilə bir dalga yaranıldı. Onun tərifinə getmiyor, onun təhlilinə getmiyor. Amma 98-dən sonra görüyoruz ki, 100 gündür, 100 günü də aşıbdır, təribən 3 aydan çoxdur ki, bir etirazla üzvəz yox. Bu etirazı bir teydad inqilabi adlandırıldı. Bir teydad buna dedilər ki, bir prosedir, bir prose inqilabidir. Bir teydad dedilər ki, bir combeş etirazıdır. Bir teydad dedilər ki, combeşi də ondan kəsr eləyər, fəqət etirazdır. Bir teydad dedilər ki, fəqət combeşdir. Bunların hamısının həm ulum siyasıda, həm terminolojide bunların hamısının tərifləri vardı. Amma o şey ki, bizim gözümüzün qabağında bünləri əyandı, əşkardı. Bir dənə farsçılıq və bir dənə İrançılıq namı altında bir opozisyonla üzbəz yox. Bu opozisyon gəldi, işi bu yerə yetişdi ki, millət xiyabanda şuar verəndə ki, məsələn Azərbaycanda bizim yadımızda olsun həm vətənlərimiz, Azərbaycan var olsun, istənməyən kör olsun, ya şuarlarında dedilər ki, Azərbaycan mehvərli şuarlar var idi məmulən, o Azərbaycan kələməsin həsb eləyən var idi o mediada, ya bizim o məhbuslarımızın hədis nəzəfi vəxti canın itirdi, arxadan o başını düğünləmək, o təsviri BBC-yə Persiya ya İran BBC-si, farsçıların BBC-si istəyirdi ki, onu sansor eləsin. Furu xanım Əsədburun bir məqaləsinin böyük etkisi oldu və Cunas TV-də böyük bir etkisi oldu ki, eləyə bildi ki, bəli, hədis nəzəfinin haqqında mudam danışıq, söhbət elədik, qoymadıq ki, onu da müsadirə mətrub eləsinlər, desinlər ki, hədis nəzəfinin o mücahidəti və o səhnədə olmağı və o ərsədə olmağı puşalıydı, puçeydi. Yox, hədis səhnədə olmuşdu, başını düğünləmişdi və demişdi ki, mən rəz meydanına gediyəm. Amma Fars media bunu təhəmmül eləyə bilməydi. Azərbaycan kollən, umumən bütünlüyü ilə böyük bir baykot altındaydı. İndi bürünləri bir səhni siyasi ilə İranın deyilər sınırlarından qıraqda üzbəz yox ki, bunun təhlil yeri vardı. Bunun təhlil yeri o yerdədir ki, bir həmahəng bir tweet vırmaqla və bunu bold eləmək, reli eləmək, promote eləmək kimlərin görəvidir? Təbiətən paniranistlərin mediası, farsçıların mediasının görəvidir. Onlar bu işi görəylər və bir tərəfdən də bir etnik vardır ki, onlar bir şuari istəydilər ki, bütün İrana qalib eləsinlər və öz dənlərini dastınlar. Təbiətən onların da Furuxanın birinci bölümdə dedilər. Onların da mücahidətləri və onların da demokrasi, azadlıq, hətta əqəl öz azadçılıq yollarında əgər sabah göstərirlər, möhtərəmdir, insanlıq namına möhtərəmdir. Amma onların da başına nə gəldi və təbiətən Azərbaycan açısından bu məsələ təhlil olunmalıdır və Furuxanın məsələsi burada necədəcə yox ki,
Bu opozisyon simasında özlerini gösterenler, bu selebritler ki bir Twitter'la İran fazasında, İran çapında bir nereye ersiye gelirler ki, keçmişte Cermen iki tane Roxdad tarixi, Roxdad demeye bir katlami tarixi yaşarırdı, üç tane, dört tane. Hamısında görmüşük ki, pəhləvi ve sultanat tələblər rəsli olublar. Keçmişte, eğer şah dedi ki, kim mənləndi, bir nereye yeniden onu bir balaca tədil edirdi və özü çalışır ki, bir teda selebritleri özün koşsun ki, yeniden siyasi ərsədə eləyə bilsin, muhasəbatı qılasın. O yüzden bu opozisyon ki, eşikdədir, bunu nasib ki, nasib eləyəcəyik, bunun haqqında söhbət eləyəcəyik, tərifimizi verəcəyik və Furux Hanım Əsədpurdan buradan da bu barda bəhrə aparacaq. Buyurun, Furux Hanım Əsədpur, mənim müqəddəməm həməşəşi kimin uzun oldu. O yüzden ki, sizə istirahat verək. Birinci bölümdə sizi çox yorduk. Buyurun. Bəli, xahiş edirəm Mahmud bəy. Baxız, vaqeyyət budur ki, bu opozisyon ki İrandakı yox, xarici keçilərdə də vaqa yaranır. Hətmən də vaqa qərbi ölkələrin əli var bunda. Və onların himayəti iləndir ki, bunlar cürət edirlər, cəsarət edirlər, yığışırlar, tweet vururlar. Və inqilab der, bəstilah, fəzai məcazi istəyirlər görələr. Əgər bir inqilab İranda ittifaq düşər ki, indiyəcən mənim nəzərimə bu inqilaba oxşamayıb, ya oxşamır, əgər bir şey belə halətdə qərar ittifaq düşər, bu İranın içində gərək ittifaq düşər. Yəni Tehranda gərək millət milyonu çıxayışıya, yox, yüz minlərcən adam gərək çıxayışıya, hər halda gərək işçilər, gərək bilmirəm qadınlar, o nə fəqət bu yeni nəsil, bəlkə o biri nəsillər, da bilmirəm tacirlər, onlar ki bazarda işləyirlər, çoxları gərək çıxarlar eşiyə, etisab eləyərlər, bilmirəm dükanları bağlayarlar, bazarı tətil eləyərlər. Rejimi yəni şey eləyərlər da, qorxudarlar və rejimi meydandan çıxardarlar. Bu ittifak hala düşmeyip, çok da bahsler olur bunun üstünde ki niye bu ittifak düşmeyip. Bazılar her halde ben özüm de o nezir deyim ki etimat yoktu. Yani bir tane opozisyon haricinde yaranmayıp ki merdumun etimadını celbeliyem. Çünkü memulen eğer ki eğer ki dahilde millet karardı ki eşikte bir sürü adamlara baxarlar və onlardan enerji alarlar, onlardan ümid alarlar. Hətmən bu adamlar gərək xoşnam olarlar. Yəni adları məsələn yaxşı ola, bilmirəm etibarları ola, siyasi abruları ola məsələn. Və çox işləri bunlar gərək görələr ki, daxildə özlərinə etibar və etimad qazanırlar. Məsələn, Xomeyni təkin bir faşist adam, həddi-əqəlli buydu ki, hamı deyirdi ki, bir məzəhəbi karizması var. Farslara var idi. Çox ayrı millətlər də çoxları buna etimad elədilər, qoşuldular. Hətta sollar çoxları buna etimad elədilər. Bəs ki, bu yalan yalan sözlər danışdı, yalan yalan şüarlar verdi. Bir seri sollar hamısı yox. Mənzuru budur ki, pəs etimad eləmək özü bir güclü prosedur və o güclü adamlar istəyir ki, millət onlara etimad eləsin. Və xaricdə biz belə adamları görmürük. Bu vəqiyyətdir. Yəni Rıza Pəhləvi əslən bir möhrə deyil. Yəni bir adam deyil ki, onun üstündə bir kəs hesab açar. Birini onu əslən adam sayar. Amma bu qəhdürrəcal ya qəhdürrəcal nəminədir. Hər halda bu vəziyyət ki, indi gedir və bu çəndqanəgi ki, İranda var və pis də deyir. Bərin ki, o həmi bə həm day, onu nə deyərlər, bu məmərin lulu bord, yəni day, o cür day ki, millət Azərbaycan həddi əqəlli eləyə bilməz, qoşula hər hərəkətə biz bə həm gedirik bu yolu. Gərək hətmən təbiyin ola, tərif ola, məfhum ortaya qoyaq ki, bu hərəkət nə istəyir. Və bir dəfə də dedim, o strategik biz hələ düzəlməyib İranda. Yəni Azərbaycan deyir strategik biz, yəni milli hökumət. Milli hükümeti de açık koyu. Neyin ki diye hatmen biz bağımsızlık istiyoruz, biz hatmen istiklal istiyoruz, biz hatmen istiyoruz ayrılmak. Yok. Değil ki federalist de olar. Biz eliye birlik onun üstünde de bahs ediyor. Biz eliye birlik hatta ne derler cultural otonominin üstünde
xodgadani, fərhəngi, zəbani filan üstündə ki, bir tane hatta əqal dövlət istəyir özünə. Bunların üstündə də onlar bəhs edir. Amma məsələ budur ki, bu tər, bu düşüncə, bu məfhum ki, Azərbaycan ortaya qoyub, bu stratejik şuar ki, Azərbaycan ortaya qoyub, o biri qüvvələrin tərəfindən yaxşı baxmırlar buna, yaxşı almırlar bunu. Və səltənət tələblər Pəhləvi, məsələn, bir dənə tweet vurmuş deyirlər, neçə gün bundan qabaq fikirdeyim. Orada yazmışdı ki, çox da səs elədi, səs saldı və mən bunu dostlar mənə göndərdilər, oxudum, çox calib idi. Yazmışdı ki, bir nəfər təcziyə tələb, yəni o adam ki, bağımsızlıq istəyir, istiqlal istəyir, bu mənim nəzərimdə bərabərdir o xarici əskərlə, xarici sərbazla ki, mənim ölkəmə hücum edib. Yəni, baxız bunların mənişinə, bunların təfəkkürünə, bunların məfkurələrinə. Yəni, indidən elamı cəng eləyir. İndidən müharibə elam eləyir. Hər kəs ki, deyə mən istəyirəm, ayrılam İranla. Halinki, sən eləyə bilməzsən bir demokratik ölkədə o ki, bağımsızlığı istəyir, onu edam eləyəsən, ya ona müharibə elam eləyəsən. Gedüz baxız İskotlandə, gedüz baxız İrləndə, gedüz baxız Bask, bilmirəm, Katalan, bilmirəm, Kebek. Ve belə ölkə dünyada var ki, federalistdirlər və bəziləri də şeydirlər, separatçıdırlar, istəyirlər, ayrılarlar. Amma o dövlət ki, bir zərrə təəhudi olar hüquq bəşərə, bəşər insan haqlarına, bu eləyə bilməz bu rahatçılığa deyək ki, mən öldürürəm, mən qırıram. Separatçı kəlaməsi məmurən Güney Azərbaycanda İspan başı verir. Onun üzrən Şumali Azərbaycanda mən gördüm ki, yazmışdır separatçı dəvəli, okey, istiqlal istəyir. Yəni, istəyir ayrılar, separat istəyir, yəni istəyir ayrılar. Və hər halda mənzurum budur ki, vəxti Rıza Pəhləvi bu tweet-i vurub, belə indidən bizi təhdid edir, mən şəhət istiqlal istəməyəm, şəhət də istəyəm, bəli, sənə heç rəbti yoxdur ki, məni təhdid edəyəsən belə. Yəni, mən bir siyasi qüvvəyəm sənin təkim. Və bu məmləkəti də sən adıva vurmayıblar. Şayət dədəm fikirləyirdi ki, İran onun, nə deyərlər, mülkidir, onun milkidir, melkidir, onun sənədin, onun adına vurublar. Amma bura bir ölkədir ki, neçə milliyyətlidir. Milliyyətdən, fərqli milliyyətlər burada yaşayırlar, bunların haqqı, hüququ var. Və sən gələk bunu rəsmiyyətə tanıysan. O yüzden vəxti rəsmiyyətə tanımırsan və əslən dilüzə gətirmişsiniz ki, İran neçə millətli bir ölkədir, sizinlə əvvələ ki, əslən Rıza Pəhləvinin yəni liyaqəti yoxdur, əslən bunun etibarı yoxdur, bunun abrusu yoxdur, bunun hüviyyəti yoxdur, bunun bir siyasi şəxsiyyəti əslən yoxdur ki, bir kəs bununla otura, müzakirə apara. Amma dedim, qərbi ölkələrdirlər, genə düşüblər bir nə iş görüm, nə iş görümə və istəyirlər ki, dəvə bir opozisyon bolisiz düzəldələr burada. Amma məsələ budur ki, bunlar istəyirlər bu tweet ilə ki, indi vurdular neçə dənə bu celebritilər, bu adamlar ki, götürə məşhurdurlar, followerləri var məsələn tweetdə, fəzai məcazi qazıda. Sən rəhbəri siyasi ola bilməzsən ki, Kim Kardashian məsələn, siz hamız tanıyırsınız. Təqribən şayət milyonlar adam bunu follow eləyir. Bəli, bu bir şəxsiyyət siyasi buradan çıxmaz. Sabah bunu bir kəs reis cümhur eləyə, o çox yanlış iş görüb. Və vay o məlumun halına, vay o millətin halına ki, məsələn, belə şəxsiyyətlərə rəy verələr və deyələr, bunlar bizim cümhur başqamız olacaqlar, bunlar bizim rəhbərimiz olacaqlar. Amma istəyirlər ki, təvəccüh cəlb eləyələr, istəyirlər səs salırlar, istəyirlər görələr mərdumun reaksiyası nədir, vakonişi nədir, mərdum nə deyirlər usulən. Belə bunlar yığışırlar, bu həm bir tweet vururlar. Amma dedim, bunlar vaqən zəif şəxsiyyətlərdirlər, heç biri cəzabiyyət yoxdur. Bunların rəhşənlərinə, yəni millətin o deyil də, bir daşdır, ataq görə tutey deyirlər ki, kərəsin yeri olmasa qatığın belə bir məsəl vardır Azərbaycan türkcəsində. Bunlar bu işi gördülər, rəhşən çox oldu, yəni sosial mediyada, mən Twitterdə baxıydım, yəni deyə bilirəm, 80% cami siyasi İran, 80% yəni 80% həddə qəlli, yəni minimum əgər söhbət edəsək, bu koalisyon, yəni belə bir rükərdə yox dedilər. Bizim Azərbaycanlı hətta
sınıfsal hak vardı. Her zaman da Azerbaycan namına faaliyet eder ama Azerbaycan'ı ile tağı siyasi vurar. Ya nerede siyasi de Azerbaycan'ın bütün hisselerini utuzar. Məsələn, Güney Azerbaycan Milli Hərəkatının da varlığın utuzandı. Çünkü ona qaildir. O özü de bir tweet vurmuştu Şərif Mədarının oğlu. O da böyledir ki, keşke bunu mənə tez deyidiniz, bevaq deyidiniz, 12-ni soğuşmuş deyil, təhvil olmuşdu, mən bu tweet'i vura bilmədim, umudum vardı ki, müvəffəq olasınız. Yani bir tərəfdən də Kürtlərin, burada Kürt etnisitəsinə mənsub olan təşkilatları biz gördük ki, onların da rəhsimləri çox önəmli idi. Yani millət bir tərəfdə bütünlüğü ilə yox deyidilər. Məsələn, Zəhra Əmir İbrahimsindən tutaq, Burşifdə Fərahanısından tutaq, Ali Kerim'i bir futbolistdir, selebritidir, ondan tutaq Şahzade, bunlar deyirlər, Robbi Pəhləvi ya Müntəzirul Səltənə ya Taliban-ı Səltənə deyirlər, Furqanın bu da çok önemlidir, Taliban-ı Səltənə. Yani elə Əfganistanda olan Talibanı bir istari ədəbidir və təbiətən siyasi özünə formalıdır. Taliban-ı Səltənə bir tərəfdən. Bunlara yox deyənlər çox oldu, amma bu selebritlər... bir koalisyonda, yani bir İttihad-ı Naneveş'de vardı. O İttihad-ı Naneveş'denin de rəmzi bu idi ki, mən Hamid İsmailiyon o uçağı ki İran rejimi vurdu və yüzlərcə insanın yolladığı göğün üzünə, içində Ukrayna çox idi, Kanada'yı var idi, Hamid İsmailiyonun özünün de ailəsi orada idi və bu bir simgə kimin, bir dənə mütəhid bir şəhrivən kimin İrandan eşit eləyə bilmişdi ki, bir tədad işlər qabağa aparsın. Məxsusən bu Avropayı ölkələrdə bir NGO demeyen bir şey, NGO bir formatında ve formasyonunda eləyə bilmişdi ki, özünə bir qabiliyyət kazansın, özündən ki, dadxah idi bu. O qanlar ki, uçağı vurulandan sonra yerə düşmüşdü, o yerə tökülən qanların bu dadxah idi, öz ailəsi də birlikdə. Mən çox belə yüksək səviyyədə siyasət mədarlarla ya siyasətçilərlə mudan mukatibə eləydim, söhbət eləydim və bunun haqqında soruşaydım. Onlar ki, Avropada idilər ya Kanada'da idilər, bunu tanıydılar. Mudan dedilər ki, bu feylən müstəqildir, amma qabiliyyəti vardı ki, səltənət tələblərin tərəfindən yeyilsin. Yəni səltənət tələb qoftumanı ya şahzadə bunlar deyirlər ya o Robbi Pəhləvi ki vardı, şahın nəvəsi, Rıza şahın nəvəsi, şahın oğlu. O bunu qoftuman siyasi diskurs olaraq yesin. Və bunu çox belə dedilər ki imkanı vardı. O da bunu məlumdur ki bu vəziyyətdə yedi və ondan qıraqda bir tədad selebritlər də yeyildilər. Amma vaxtı bunlardan soruşulay, bu hətta o qədər həcmə demək, o qədər fişar cami mədəni həm Azərbaycandan, həm sosial media, həm türkçə Twitterdən, həm də fərq eləmək, kürtlərin özləri, bəluslar, başqa etniklərin də deyirlər o reaksiyonları çox müsbət idi, çox da kəsərli idi. Bunların söhbətləri bu idi ki, nə oldu ki Hamid İsmailiyon belə bir tweet vurdu? Nə oldu ki siz belə bir koalisyona getdiniz? Nə oldu ki Kürtlərin də bir dənə bunlardan istəkləri var idi, Kürt etnislərinin və Kürt millətinin. O da bu idi ki siz bizim belə ölü verdik Cəbanruddan, Davayından bir yandan ya onlar da bunu abartmışdılar bir zamanlar. Hətta Abdullah Möhtədə gəlmiş televizyonda söhbət edirdi Komolənin başında olan, əlbəttə ona Komolə liberal deyirlər, nə əsli Komolə. O ki, Komolə liberal da bunların mənzurları budur ki, kütləri alver eləyəndir bu, hər yerdə gəlsə Abdullah Möhtədə eləyə bilər. Kürtləri, kürt etnistəsin, alver eləsin öz hezbi mənafiyyənə görə. O bir seri aslanmışdı bunların yaxasından ki, bala, bizim bu Jenjiyan azadı ya Zənzəndici azadı şuarımız hardadır. O yüzden belə bir vəziyyətdə, Furux hanım, siz mütməndən keçmişdə 57'dən bir yana siyasi zəryanları izləyibsiniz və siyasi bir deyilər ki, bir baxış da ortaya qoya bilərsiniz. Biz bir vəziyyətdən söhbət eləyirik ki, bu vəziyyət biraz emergensidir. Təbiətən bir zərfi zamanında biz bunu emergensi ya bir deyirlər ona xarqulada bir vəziyyət eləyə bilirik. Siyasi fəzada və siyasi alanda, opozisyon sahətində İrandan işitə tələqqi eləyək. O yüzdəndir ki,
500'den vayna insanlar qırılıblar. Azərbaycanın özünün etkisi çox olubdur. Aylar Həqqisindən, Hədis Nəcəbsindən, ta Əsra Pənahi, Elnaz Rikabi, yəni etniklərin, bəlusları görmüşük, necə qətlam ediblər. Yəni onları da, yəni onlar çox həzinə veriblər bu Zombeşdə, bu Xizeşdə, adın hər nə qoysuz. Bir tərəfdən görüyoruz ki, kürtlər əgər bir zamanlar eləyə bilmişdilər ki, bu diskorsun üstündə minsinlər, bu qoftumanın üstündə, bu hamil qoftuman, bu ki, hamili bir qoftuman idi, o qoftuman da bir cümlədə, bir ibarətdə xülasə olaydı və onda məmulən çalışırdılar mərkəzdə oturanlar ki, bir inqilabi formasyon simasyona versinlər belə bir diskorsu da o şüar idi ki, jen, jiyan azad idi. Amma görüyoruz ki, onlar özləri də bir nəri qıraqda qalıblar və bir nəri deyirlər ki, o şikvə və şikayətlərin sosial mediyadan da qıraqda çəkiblər mərkəz mediyasına. Bir tərəfdən də Azərbaycanlılar ki, bunlar Güney Azərbaycanın bünləri verdikləri həzinəni görməyirlər. Amma bünlər siz bu vəziyyəti necə təşrih edirsiniz? Sizcə bu selebritlər, bilməyəm, Zəhra Əmir İbrahimisindən tox yollar ki, mən allarını apardım. Bunlar bu məqtəy tarixidə necə eləyə biləcəklər iş qabağı apararlar? Əslən, qabiliyyətləri vardır. Əslən, biz vaxtı opozisyonla söhbət eləyək, bu opozisyon tərifində və opozisyon qalibində bunlar tərif olunmalıdırlar. Ya bu ki, bu deyil, cəng zərgəridir və fan dalmaqdır, Məsih Əli Nicadından tutaq ya başqalarından tutaq ki, bunlar özləri də öz işlərindədirlər və Güney Azərbaycanda gərək öz işinin peşində olsun və pafişarlıq eləsin. O şü var ki, deyirlər ki, dalğalandı, səsləndi Təbrizdə, başkəndimizdə. O da azadlıq, ədalət, milli hükumətdir. Buyurun, eşidəsiniz. Məhub bəy, mən fikir edirəm ki, bu həm cəngi zərgəridir, dəvaqə, həm hər halda bir ehtiyac bir ehtiyac der واقع var hem xaricde hem bu qərbi ülkelerin içinde ki diğerler bəli biz bir işler görürük da. Ama bu ben fikirlemiyorum واقعا bu bir yere yetişe. Çünkü bu adamlar ki yığışıblar birbirinin yanına çok nahemdundular, bunlar çok farklı adamlardılar ve çokları fakat bir be istilah sermaye nemadin mecazi çok mubtazalları var. Yəni, hətta bir düzəmməli sərmayeni madinləri də yoxdur. Ona görə mən çox fikirləmirəm ciddi bir şey ola, amma hər halda bunlar əlləşirlər. Amma bu reaksiyalardan mən fəqət, mesela bir dənə ərəb şəxsiyyəti Yusuf Əzizi Bəntorov gördüm bir şey vurmuşdu ki, etilaf əleyhə rejimi, etilaf əliyyək Cumhur İslamının əleyhinə çox yaxşıdır. Amma İranın mesela nə deyirlər 50%-dən çox şeydilər bunlar, ayrı millətlərdilər. Aya bunlardan siz bir adam tapmadınız ki, öz etilafınızda mesela yerləşdirəsiniz. Və sonra da yazmışdı ki, bu tərkib mesela 100 illik tərkib ki, da işdən düşüb, bu işləməyəcək və falan filan. Mən çox belə təəccüb edirəm ki, belə çox təcrübəli adamlar məsələn gəlirlər və hətta bu sualı əslən qoyurlar oraya. Yəni ki, siz belə şəxsiyyət əslən gərək bu sualı soruşmaya, bu sorunu gərək soruşmaya ki, niyə ayrı millətlərdən sizin içinizdə yoxdur? Bu pisdir. Bərin ki, Rəza Pəhləvi Muhammed Rəza Şahın oğludur, Rəza Şahın nəvəsidir və bunlar millətlərin başına çox oyunlar gətiriblər. O yüzden əslən bu sualın yeri mənim nəzərimə yoxdur burada. Amma eləyirlər da, hələ ya retorikdir, ya hər nədir. Amma xoq, cavabları gəldi tezliyinlə. Çünki dünənki bu müsahibəni siz də mənə göndərdiniz. Mən də bir zərrəsini vaqan baxdım. Çünki Hüseyin vaqan çəhmir bu İran internasionalın müsahibələrini baxam. Və hər halda bunu birini tapdılar. Elə odur ki, siz də düz, ay Muhtədi də vaqan. Muhtədi özün çox təhqir edir. Bu bir vaqiyyətdir və adam çox incir yavaş-yavaş. Yəni, o, nə deyirlər, xaksar gözlərlə baxır bunlara ki, orada oturublar Rəza Pəhləviyə, ya bilmirəm, o birilərə. Bir dənə müsahibə bu eləmişdi, mən onu baxdım, Voice of America, Siday Amerika. Onunla bir müsahibə eləmişdi, xəbərnigar bundan soruşdu ki, siz aya gəldiniz, bilirəm, Ləndənə hara.
aya Reza Pəhləvi ilə görüşü zordu ya yox. Bu elə ələyağını itirdi orada, cavab verə bilmədi, sonra bir şeylər dedi ki, əsən heç rəbti yox idi o sualın cavabına. Hər halda bəlli oldu ki, bəli, Reza Pəhləvini bu gedib orada görüb. Sonra da qayıtdı orada dedi ki, biz şeyik, biz kimliyimizi istəyirik, biz hüviyyət tələbiyik, biz şey dəyirik, biz istəmirik ayrılaq İrandan. Biz kürtlər 4 dənə Orstanda dərvaqə İranda yaşayırıq. Biri qərbi Azərbaycandı, biri İlamdı, biri Kermanşahdı, biri Kürdistandı. Sonra da dedi ki, biz qərbi Azərbaycanda türklərlə orada müştərik iştirakımız var. Yəni o torpaq ikimizindir. Amma cəlib budur ki, məsələn... Mən də bir balaca bilərsiniz də, bir Suyahay jurnalisti də vardı Azərbaycan mehvərən, bizə də sensorların, məxsusən Qərbi Azərbaycanın məsələsi gələndə çox belə tiz olub. Yox, mən istəyirdim bir ayrı şeydə deyəm, bir dəqiqə. Buyurun, əgər olsa bunun bu rükərdən də üstündə söhbət eləyək, yəni çox önəmlidir. Bu vəxt isə Xoşrəxsiyyə Fars mediasında mərkəz cərarlılar isə, necə ki, siz deyirsiniz, əl qolun itirir, dil dodağını itirir, deyirlər o mehvəri və sərdəşdə kələm bunun əlindən. Bəli, haçsarana siz qurduğunuz kimi bərxord edir. Qərbi Azərbaycandan çox gözəl bir maya qoyuyor orada və bundan biz yapışmalıyıq. Ya təbiətən biz bir tərəfdən bir opozisiyonla mərkəzdən üzbəyiz oq ki, bu nümayişləri ortaya qoyublar və təbiətən Furuq xanım bunu çox belə klasik cəsinə eləyə bilirlər, tərif eləyələr və bir nümayiş adlandırdılar. Amma ki, bir tədətdə zərafətay siyası vardı, yəni siyasi incəliklər vardı ki, Güney Azərbaycana bunların entelektualları, bunların ziyalları, ya bunların hezlərin başda olanları necə xoş rəxs edirlər mərkəzə və bugünlərdə bunun təbaatı həm kürt millətinin gözünə dolacaq, həm də azərbaycanlıların və təbiətən azərbaycanlıları az ki, bizim qulağımız, gözümüz açıqdır. Buyurun, eşidək sizdən. Yox, bəli, bəli, istəyirəm deyəm ki, amma İlamın barəsində hesab demədi. Yəni, dedi ki, biz Qərbi Azərbaycanda, məsələn, orada da yaşayırıq, biz də varıq. Amma İlama ki, yetişdi, kamilən sakit oldu. Demədi ki, İlamda lor var, ərəb var və biz onlarla da orada dəvaqə iştiraki yaşayırıq. Mənim, mən şeyim yoxdur, yəni bilirəm ki, bunlar Qərbi Azərbaycanda yaşayırlar və fikirləyirəm, əgər yenə bir ayrı ölkələrə baxasınız, görərsiniz ki, onlar da mütəəssifanə belədir, yəni hər yerə baxasınız belədir ki, bəzilər əqəliyyəti milli hesab olunurlar orada, çünki teydadları azdır. Kürtlər də Qərbi Azərbaycanda bizim vətəndaşlığımızdırlar, şəhrvənddirlər və əgər ki, Azərbaycan istiqlal tapa, ya federal, ya hər nə, hər halda bunların həqq-hüquqi gərək rayət olunan və bunların həqq-hüquqi gərək verilən, heç bununla söz yoxdur, demokratik səviyyə bunu tələb edir. Amma inki, biz istəyirik fəqət oranı deyirsiniz, ilamı demirsiniz və inki, aya ilam vağən Kürdistandır, aya ilam sizin bir dənə ustanızdır. Bunlar hamısı məsələdir və bu göz tihməkdir ayrı bölgələrin torpağına və çox yanlışdır. Bəli, inki, bu fəqət təfrəqə salır, o da bu vəziyyətdə. Hər halda dedim, çox haqsarana baxışı var onlara və çox əlləşir ki, istilah, ərbabları çox razı saxlayar və orada məsələn dünən onlarla danışırdı, qayda deyir ki, kurdhayın şuarla dürüst darən, kürtlər bu şuarı çox istəyirlər, zəni zindəki azadı. Axı Reza Pəhləvi məsələn nə qədər qadından başı çıxır, ya nə qədər azadlıqdan başı çıxır, ya həyatdan nə mənə əsən başı çıxır ki, o şuarı gələn yerləşdirə o platformda. Yəni, vaqən adam bu nəticə etişir ki, bu adamın əslən bir zərrə təəhudi məsələ milliyə yoxdur və orada genə vəxti danışırdı, payın istəyirdi, yəni paya gəlmişdi. Qayıtdı dedi ki, biz ölü vermişik, çox ölü vermişik, indi payımızı veririz. Əməllən, rəsmən, vaqən bunu dedi, dedi payımızı veririz. Sonra yadına düşdü ki, bəluslar da elə bir ölü veriblər, qayıtdı dedi, bəlbəti bəluslar da ölü veriblər, onlar da gərək yerləşdirəsiniz bu platformda. Amma mən istəyirdim, ay əziz Yusuf bəni torufa deyəm ki, siz ki istəyirdiniz, bunlar ayrı millətləri də yerləşdirələr. Baxız, bu ağa ki mühdədidir, bu sizin adınızı əslən çəhmədir orada. Nə türkün adın çəhdi, nə ərəbin adın çəhdi, nə lorun adın çəhdi, nə o biri millətləri ya
Hər nə, o millətlər ki, orada yaşayırlar, qaşqayır, deyirəm, türkəmən, hər nə. Bəs buradadır ki, yenə, biz burada bir dənə tote ilə üzbəyəcək, yəni tote ilə eləyirlər bunlar. Bunlar bir siyasi tərtöhmürlər, bir platform deyil bu. Yəni, əgər siz tote karana işləməyəsiniz, vaqayən bir demokratik səviyyəni qabağa istəyirsiniz, aparasınız, burada lazımdır ki, bir məfhum ortaya qoyasınız. O məfhum da ki, hamımız tanıyırıq, neçə millətli bir ölkədir İran. Və burada Türk yaşayır, Ərəb yaşayır, Kürt yaşayır, Lor yaşayır. O, baxız, elə mən çox tənqidim var Azərbaycan şeylərinə, ziyalılarına ki, məsələn, o bəyaniyəni yazdılar. Mənzurum budur ki, çox aktiv deyirlər. Amma hər halda o bəyaniyədəki yazmışdılar. Hamı millətlərin adını çəkmişdilər, demişdilər ki, bura bir dənə neçə millətli şeydir, ölkədir. Bu yəni bir məfhum, bu yəni bir tər, bu yəni bir əsl ki, onun üstündə biz duracaq və onun üstündə biz gələk müzakirə qabağa aparaq. Amma vaxtı sən gəlirsən tote gəranə, mən hüviyyət tələb həstəm, mən cüdayı tələb nistəm, ya kürtə belə deyilərsən, hamı kürtdən tərəfindən əvvələn danışa bilməzsən. Saniyən, sənin payqahın, məsələn, Kürdistanda ya Kürdlərin arasında vaqan nə qədərdir və əslən, bəlim, yəni heç kəs bilmir vaqan bunun uzvları nə qədirlər, bunun təşkilatı nə minədir, haradan, məsələn, maliyyələşir, bilmirəm, filan. Heç kəs bilmir, hər halda bu görsədir ki, biz çox mübtəzəl vəziyyətlə üzbəyəcək. Yəni, deyirəm, bu trajik da deyil, bu komikdir bu vəziyyət ki, bunlar yaradırlar. Və inki, məsələn, 2-3 nəfəri yığırlar ora ki, bunlara bəli qurban deyər. Mən istərdim bunu soruşam. Bu da budur ki, ibtizaldan, məxsusən siyasi ibtizaldan tərif vermək lazımdır. Vəxtə siz bunların bəyaniyyələrinin mübtəzəl olmağına işarə edirsiniz. Təbiətən, ibtizaldan gərək bizim millətimiz zehni, təmmi zehni olsunlar. İbtizaldan danışanda nədən danışıyor? Hansı ibtizaldan danışıyor? Bu ibtizalaya tarixidir, ya suyihay ediyərlər, güyüm arasında deyəm, cami şinaqlısı vardır, ya bu selebritlərlə, əgər bir etnik ki, əgər bir şuarla çalışdılar, bir dalga yarasınlar və İranda bir həmrəlik yarasınlar. O şişəs yəndən sonra bu təzədən deyir ki, mənim şuarım həştək olmayı, mənim şuarım yoxdur və gedək Məsih Əli Nəcadın arxasında duruyor və ondan tələb eləyik. Ondan istəyir, siz niyə mənə demədiniz? Hətta bu, deyilər, bu iki, bir paraqraf da deyir, üç cümlə, dörd cümlədən ibarət bir tweetdən bu bəklənti istəyir. O yüzdən, əlbəttə, mən burada sizin sözünün altını çizirəm ki, çox gözəl bu məsələyə işarə elədiniz ki, bu Kürd əsabi, siz buyurdunuz ki, bunların məsələ millidən heç cürə tərifləri ya dərkləri yoxdur, amma biz Cüneyi Azərbaycanlılar hər zaman demiş yox bunu ki, Kürt milləti və Kürt etnistəsi Kürt əhzabın əlində giroqandırlar. Onlar bunları səhni verimlərdə və məxsusən fasiların arasında alver edirlər. O yüzdən siz bu ibtizaldan bir tərifizi buyurun. Bu ibtizal nədir ki, bu ibtizala duçar olanları biz tanıyaq kimlərdirlər? Buyurun. Baxız, məsələn, bir dənə qadın ya kişi paltar geyir ki, bir cür bir vəziyyət yaradır ki, özün məzhəkə elir. Yəni, hamı ona gülür. Ya məsələn, siz özünüzü bəzək, düzək deyirlər eləyirsən, məsələn, arayış eləyirsən filan. Bəzilər o qədər, məsələn, qəliz arayış eləyir. Ona deyirlər, məsələn, bu da səlqəsizdir, yəni səlqədən çıxıb da bu, məsələn, bunun vəziyyəti. İbtizal yəni ki, bir əmr mütəali ya bir məsələ ki, önəmlidir, bir məsələ ki, yüksək səviyyə dərvaqə yeridir, onu çəkəsən aşağıya, onu dərvaqə ləcəmmal eləyəsən, əgər siyasət ola. Bu mübtəzəl yəni ki, savadın yoxdur, yəni ki, vaqən vəznin yoxdur, yəni ki, fəqət onçaq olubsan, yəni ki, siyasi meydanda başarmısan, o vəzn ki, gərək sənin ola, o vəzni sahab olasan, o vəzninlə oynayasan. İndi burada da əgər kürtlər ölü veriblər, əgər kürtlər şəhid veriblər bu məsirdə, bu vəziyyətdə, pəs onları bir nəfər gələ nəmayəndəgi eləyə ki, vaqən o vəziyyəti tanıya və bilə ki, kürtlərin istədikləri nə minədir.
Aya Kürtler hamısı hürriyet tələbdirlər. Aya bunlar bir ayrı şey istəmirlər. Aya bunlar öz hükümetlerini istəmirlər. Aya bunlar fakat istəyirlər ki, məsələn, dillərini verəsən, o da nə cür verəsən təzə məlimdəyi. Və aya hami Kürtler bu mənada deyir ki, məsələn, Azərbaycan qərbi sabah biz mərz bəndi eləyəcək, mərz çəkəcək, bilmirəm, təqsim eləyəcək. Ya məsələn, bilmirəm, ilan bizimdir, filandir. Bu məzlum budur, mübtəzəl. Və sonra kim ilə sən miz başında oturursan, bu özü sənin vəzmini göstərir. Yəni, Rəza Pəhləvinin vağən bir əqəbəsi yox deyir. Rəza Pəhləvinin bir siyasi sabıqəsi yox deyir. Rəza Pəhləvi bir milli şəxsiyyət o mənada ki, məsələn, nə bilim, müsəddiq hətta edə bilərik deyək, varı deyil. Heç zadı yoxdur. Bu adam bir şeyə mübarizə eləməyib, bu adam bir şeyə həzinə verməyib, bu adam dədəsinin uğurluq pulundan də vaxt yaşayır. Yəni, bir nəfər yazmışdı, nam, bilmirəm, filan, nam xanivadəki filan, sonra yazmışdı, iş, pedərəm şah bud, bilmirəm, herfə, pedərəm şah bud, bilmirəm, təxəssüs, pedərəm şah bud. Qutardı getdi, yəni bu adamın nə təhsilatı var, hətta nə təxəssüsü var. Amma bunlar, bu saltanat tələblər əlləşirlər, çünki şəbəkələri var xarici keçvərdə, güclüdürlər, pulları var. Əlləşirlər ki, bunu bir projənin başında xolası yerləşdirsinlər. Və inki bir nəfər kürtləri belə dəstmayəyə, istilah, tələb imtiyaz eləyə, istəyə, kürtlərin ölüsün dər vaqə, bir bahanə eləyə, ondan bir imtiyaz eləyə. O da nə kiçik imtiyaz, o da nə kiçik imtiyaz. Bu şuarı atsız platformumuza. Vəli cürət eləmir, cəsarət eləmir ki, deyə, kürtlər, türklər, ərəblər fəqət kürtlərin adını çəkir və bəlusların adını çəkir. Çünki biz bilirik, bu cür əhzab həm lorlarla müşkilləri var, həm ərəblərlə müşkilləri var, həm türklərlə müşkilləri var ərazi üstündə. O millət ki, bunlara məsələn əslən yaxın nəyi və bunlar eləyə bilərlər, bizlərə müzakirə aparırlar, bəluslardırlar. O üstdən də fəqət onların adını çəkir. Və bu nəhayət təng nəzəridir, bu nəhayət xudxahidir, bu nəhayət istibdaddir və inki siz əslən heç zat İran məsələsini nəvəqə başa düşməyibsiniz heç zat bu məsələdən. İranın ən dərin məsələsi millətlərin məsələsidir. Və əgər bir kəs fikirləyir, çün ölü verib, gərək edə oturur orada və öz payın fəqət tələb edəyə, özün mübtəzəl edir. Yəni, özün gözdən salır, özün itibardan salır, özün adlıdan salır. Furuk Hanım, pay tələb eləyir, pay tələb eləyən yerlərdə vermirlər. Mən istərdim, son dəqiqələrdə yox, bir 2-3 dəqiqə vardı ki, zamanımızdan. Mən hər zaman qururla, çox da belə həm səmimiyyətlə, həm sadıqanə, həm də deyilər o, şurla, həyəcanla Güney Azərbaycan bir əgər slogan, bir şuar ortaya qoymuşdu. Bu şuarın yenidən bu etirazlarda millətimizin tərəfindən səsləndirilməsini gördük. Məxsusən o yerdə ki, bu etirazlar başlayanda Ərdəbildə bizim milli fəallarımızdan tutaq, Təbrizdə, Miyanada, Qoşaçayda gecə saat 4-də siz təsəvvür edin, yeni ailə qurmuş bir milli fəalımızın gecə saat 4-də bunların hamısı bu etirazlardan 5 gün, bir həftə soğuşmuşdur, tutdular. Təbrizdə bizim bir tədad hətta şəxsiyyətlərimiz ya milli fəallarımız vardır ki, bunlar əslən çox belə deyərlər ki, meydana fəaliyyət eləmirlər. Ya şuar nəvisi, ya divarları yazmaq, ya səhnədə olmaq, ya orqanizasiyon. Belə bir sahətdə özlərini tərif eləmirlər. Məmulən bir kiçik tweet vurarlar filan gördük ki, onlarla necə bunlar bir baskı altında oldu Azərbaycan. Amma Azərbaycan baskı altında olduğu yerdə bir neçə həftələrdir ki, keçmişdə, yəni neçə aylar bundan qabaqdan siz söhbət elədiniz. Siz bizim simbollarımızdan söhbət elədiniz. Güney Azərbaycanın gəncliğindən söhbət elədiniz. Güney Azərbaycanın məfkurəsindən, məxsusən o məfkurə ki, müntəhi oldu və ondan əgər biz, üzr istəyəm, əgər bir istintacı siyasi eləyək, əgər bir siyasi bir burundadı xurucusu olsaydı, o da azadlıq, ədalət, milli hökumət idi ki, bu etirazlarda eləyə bilirlər, səsləndirsinlər. Amma o zaman idi ki, Furuq xanım, həm Azərbaycanın milləti eşikdə olduğu zaman Azərbaycanın
O ki, cərəhdir ki, reliyyə Günas TV-dən qıraqda Fars Mehverdi media gördük ki, bunları baykot elədilər. Yəni, əgər bir rəvəndəc 15-dən söhbət eləsək, bir aksiyondan, bir etirazı, bir fəzadan, atmosferdən biz təhlil versək, bunun pay sabiti mediyadır, bunun pay sabiti bunu releyənlərdir, bunu promot eləyənlərdir, bunu gündəmdə saxlayanlardır və Azərbaycanda verilən şüarlar deyə bilirik ki, bütünlüğü ilə sansor olunur. Bir tərəfdən videolar ki, göndərilir, Radio Fərdə olsun, VOA olsun, BBC Persiya olsun, ya İran İnternasional olsun, o videolar yayılmır. Amma Azərbaycanı support eləmədikləri yerdə, onlar ki, əllərində gücü vardı, Azərbaycan meydanda oldu və bir şüar da verdi. O da o zamanlar idi ki, bunun bütün aktivistləri başda olanlarından tutaq ta, hərəkətdə hətta dediğim kimi mədəni və sivil fəaliyyət eləyənlərin də hamısının deyəm saat 4-də sübh saat 4-də İttilat-ı Sifa hamısı tökülmüşlər evlərinə ailəsi ilə namizədi ilə uşaqları olmadığı yerdə ikisini birlikdə aparmışlar bunları. O yüzden siz Azərbaycandan hərəkatından və Azərbaycanlıların günləri yanaşmasından təbiətən Azərbaycan fəqət milli hərəkət deyir, amma milli hərəkət hamili bir qoftamanı siyasidir, hamili bir diskursa siyasidir ki, eləyə bilir ki, ərsədə olsun və bugünlərdə nəticələri mənfi, müsbət tartışmaq yeri vardır, bəhs etmək yeri vardır. Amma eşidək sizdən son dəqiqələr ki, Güney Azərbaycan millətinin münasibəti bugünləri necə oldu və gələcəkdə necə hazırlıqlar aparmaq lazımdır ki, gələcək əgər bir aksiyon olsa, gələcəklərdə əgər bir etirazı dalga yaransa, Güney Azərbaycan gərək hansı deyilir o mənfəzlər, əgər o boşluqlar vardır, onları doldursun. Buyurun, mikrofon sizdə son dəqiqələr və mikrofon sizin ixtiyarınızda olsun ki, son dəqiqələri sizin söhbətlərinizdən bitirək. Buyurun. Sağ olun Mahbub, bu çətin sualdır. Vaqan deyirəm, çox çətin sualdır ki, mən özüm gərək hazırlıq aparam bu suala görə. Amma mənim nəzərimə Azərbaycanın hər halda cavanları, qızları çıxdılar işçiyə, ölü verdilər və o kəs ki bunu görmür, istəmir görə bu nə deyərlər, Bertolt Brecht'in bir dənə cümləsi var, deyir, o ki bilmir, nadan deyir, amma o ki bilir, o ki bilir və bilmir və yalan deyir, o nadan deyir, amma o ki bilir və yalan deyir, o təbəhkardır. Yəni, o adam ki bilir Azərbaycan neçə dənə gözəl qızın dərvağa bu yolda verib, neçə dənə cavan oğlun bu yolda verib və istəmir onun adını hətta orada çəkər və deyək ki, bunlar da bir millətdirlər İranda. Ya ərəblər ki, bebelə, bunlar o iki 96-da, 98-də bebelə ölü veriblər və baskı altında bunlar münhədəm olunurlar əmələn, bunların adını çəkmir. Bu göstərir ki, pəs dəvaqə Azərbaycanın gücü də var ki, qorxudur, mənzurum budur. Amma mən özüm həməsə deyirəm, Azərbaycan gərək ayaq üstə ola. Bunu nə cür gərək ayaq üstə ola? Gərək dəvaqə hərəkatı, Azərbaycan aktivistləri, Azərbaycan intellektualları bunun üstündə fikirləşələr. Bir dənəsi mən dedim budur ki, biraz çox mərkəzə sarı danışsınlar, bir dənə güclü sayt istəyir. Nə fəqət, bilirəm, ayrı saytlar var, məsələn, tribun var, mən onu çox da şey deyirəm, yaxşı tribun, yaxşı sayt deyir. Amma bir dənə tribun istəyir, bir dənə şey istəyirik, bir dənə sayt istəyirik ki, çox güclü sayt ola, teorik ola, siyasi ola və çox yazarlar onun içində də vaqə farsi, bilmirəm, türki, ayrı dillərdə hətta yazsınlar və mərkəzi xətab qərar versinlər. Bunda mənzurum daxildir. Və bütün əlbəttə Furux xanım da xətabdan soruşubdur. Hətta əqəllə budur ki, bilirəm, siz məndən, Məhbub bəy, siz məndən soruşdunuz, mənim nəzərim nədir, məndə nəzərimi deyirəm və siz də bilirəm ki, öz nəzəriniz var. Amma mənim nəzərim budur ki, hər halda gərək belə şeylər ola ortada. Yəni danışmaq, müzakirə, dialoq gərək ola, gərək Azərbaycanı biz təzə tanındıraq, inanız. Yəni, Azərbaycanın üstündə bunlar o qədər sayət, nə deyərək, kölgə salıblar və o qədər bunu istəyirlər ki, pis dəvaqə şəkil bundan görsədələr ki, vəzifəmizdir, hər halda bundan difa eləyək, bu bir dənə kaosdir, bir dənə armandir Azərbaycan, bir dənə məfhumdir. Mən məsələ demişəm, bunun üstündə biz gələk duraq danışaq, onun üstündə fəaliyyət gedək, bəlkə Azərbaycan nə cür eləyə bilər meydanda da ola həm zəman.
Yəni bir dənə pasiv millət eləyə bilməz soba öz sərnəvəşdini təyin eləyə. Nə cür meydanda ola, nə cür həzinəni azalda, yəni az həzinə ilə, amma çox fəaliyyət ilə. Və mən milli hərəkəti əlbəttə ki, təmsilin Abbas Lisani görürəm və ona çox ehtiramım var. O biri zindanlara, məhbuslara ki, hamısı zindandadırlar, onlara çox ehtiramım var. Və fikir edirəm bunun üstündə dər vaqa çox gələ danışılar. Sağ olun, Məhbub bəy. Çox sağ olun, Furuq xanım Əsədpur. Çox sağ olun, hörmətli həmvətənlərimiz. Bugünlərdə verilişimiz bu saatda sona yetişdi. Amma ki, Furuq xanım məmurlən dediğim kimi deyərlər ki, bərnaməni qısa eləyək. Söhbətimiz uzun olur və 2 dənə 51 dəqiqə. Siz əziz həmvətənləri umudum vardır ki, yormamış olaq. Bizimlə qalın, günah sevinlə qalın. Gələn həftə bir daha parlaq gələcək verilişi ilə sizin qulluğunuzda olacaq. Hələlik.